Prezident İlham Əliyev video konferans rejimində keçirdiyi müşavirə zamanı birdəfəli ödəməklə bağlı etresosial.az saytına müraciət edən işsizlərin sayının kəskin artdığını deyib və araşdırılmasını tapşırıb. Mənə verilən məlumatına görə son günlər ərzində müraciətlərin dinamikası çox sürətlidir və bu müəyyən şübhələr doğurur. Dövlət orqanlarının kifayət qədər imkanı var ki, bu məsələ araşdırılsın və ehtiyacı olan insanlar dövlətdən yardım alsınlar. Məsələ ilə bağlı Modern.az-a danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, ümumiyyətlə Azərbaycandakı statistik rəqəmlərin bəzisi dəqiq deyil. Son siyahıya alma zamanı da göründü ki, bir çox evlərə gedilmədi, dəqiqləşdirilmə aparılmadı. O cümlədən də Cənab Prezidentin də bildirdiyi kimi, işsizlərin sayı dəqiq deyil. 190 manatlıq bir dəfəli ödəmə zamanında işsizlərin sayı müəyyən qədər bilinir. Bu çox ciddi problemdir və bunu araşdırmaq lazımdır. Cənab Prezidentə yanlış informasiya verənlər mütləq cəzalandırılmalıdır. Necə yəni işsiz adamı işləyən kimi göstərirsən və o da faktiki olaraq yardımlardan kənarda qalır. Yaxşı ki, Cənab Prezident bu kimi neqativləri aşkarlayır. Qeyd edim ki, bu indinin məsələsi deyil. Bununla bağlı Dövlət Statistika Komitəsində ciddi problemlər var. Ölkədə aparılan siyahıyalma dəqiq olsa, digər sahələrdə də dəqiqləşmə aparmaq çətin olmaz. Vahid Əhmədov qeyd edib ki, yalan informasiya verənlər mütləq cəzalandırılmalıdır. Hər kəs öz müdirini, öz kreslosunu qorumaq üçün istənilən addım atır. Biz işsizlərin sayının 5% olduğunu deyiriksə, bəs bugün müraciət edən işsizlərin sayı niyə çoxdur? Yalan informasiyalarla hara qədər getmək olar? Düzgün məlumat vermək lazımdır ki, Cənab Prezident mövcud vəziyyəti analiz edə bilsin. Bilsin ki, ölkədə həqiqi vəziyyət nədirdir. Prezident təkdir, o hər şeylə tək-tək məşğul ola bilməz. Ona məlumatlar hökumət, nazirlər, icra hökumətləri tərəfindən verilir. Koronavirus göstərdi ki, bəzi məlumatlar dövlət başçısına düzgün verilmir. Bu yalnız işsizlərin sayı ilə bağlı deyil, problem digər sahələrdə də var. Hər məmur öz yerini qorumağın hayındadır.